Rusiyalı bəstəkar və müğənni Aleksandr Gradski vəfat edib. Bu barədə onun yaxınları məlumat yayıb. Bildirilib ki, Gradski 73 yaşında müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Aleksandr Gradski məşhur rus müğənnisi, bəstəkarı və şairidir. O, Rusiyada rokun yaradıcılarından biriydi. 1999-cu ildən Rusiyanın xalq artisti olub. Xatırladaq ki, Gradski Golos yarışmasının münsif üzvlərindən biriydi. Daha əvvəl Rusiya mətbuatı tanınmış müğənninin insult səbəbindən xəstəxanaya yerləşdirildiyi haqqında xəbər yaymışdı. Qeyd edək ki, musiqiçinin səhhəti sentyabrda koronavirusa yoluxduqdan sonra sürətlə pisləşmişdi.